Sıfır. İşğaldan azad olunan ərazilərdə mina təmizləmə əməliyyatları sürətlə həyata keçirilir. Əməliyyatlar əsasən mexaniki mina təmizləmə maşınları, mina axtaran itlər vasitəsilə aparılır. Yüksək səviyyəli çirklənmiş ərazilərdə əllə mina axtarma metodlarından istifadə edilir. Birinci odur ki, bu insanlıq əleyhinə bir cinayətdir. Yəni insanın hüquqlarının pozulmasıdır. Çünki bu minalar təkcə əvvəllər təmas xətti deyilən ərazilərdə deyil, məhz yaşayış məskənlərində də aşkarlanır. Eləcə də bilirsiniz, artıq bir neçə dəfədir ki, həmin düşmən tərəfindən bastırılan minalar bizim məzarlıqlarda aşkarlanmışdır. Orada demək ki, qazılmış səngərlərin, müdafiə istehkamlarının ön və arxa hissələrində biz minalarla çirkləndiyini aşkar etmişik. Daha sonra isə çay kənarları, çayların ətrafı, kanallarda, kanalların ətraflarında, ümumiyyətcə bilirsiniz, təsərrüfat məqsədilə istifadə olunan orada böyük üzümlük əvvəllər plantasiyaları olubdur. Bu üzümlük beton dirəklərinin hər birinin dirəki yanında minalar ciddi şəkildə çirklənilmiş bir ərazilər mövcuddur. Mina təmizləmə işlərində ilk növbədə işğaldan azad olunan torpaqlara gedən dəhlizlərin açılması, sosial infrastruktur layihələrinin yer aldığı ərazilərin təmizlənməsi prioritet hesab edilir. Daha sonra iri şəhərlər, yaşayış məntəqələri və kənd yolları minalardan təmizlənir. Xüsusilə söyləmək lazımdır ki, Anama tərəfindən bu ərazilərdə, yəni piyadalara qarşı minalardan istifadə olunması, tank əleyhinə minalardan istifadə olunması, eyni zamanda xüsusi belə deyək, dağıdıcı qüvvəyə malik olan minalardan da istifadə olunması faktı vardır ki, bu məsələni daha da gərginləşdirir. Yəni bu minaların çox çeşidli olması ümumilikdə minalardan təmizlənmə prosesini də çətinləşdirir. Ərazilərin minalanması burada əhalinin yenidən məskunlaşmasını ləngidir. İstifadəsiz qalan torpaqların eroziyasına səbəb olur. Geniş sahələrin, xüsusilə çay kənarlarının, kanalların minalardan təmizlənməsi xeyli vaxt aparan prosesdir. Heç bir ölkədən və ya beynəlxalq təşkilatdan bir dollar belə almamışıq. Əlbəttə ki, bu ədalətsizlikdir, bu ikili standartlardır. Ancaq nə etmək olar? Bu bizim yaşadığımız dünyadır. Bununla belə, kiminsə bizə yardım edib etməməsindən asılı olmayaraq, biz bütün əraziləri təmizləyəcəyik. Əlbəttə, bu daha çox vaxt aparacaq. Biz keçmiş məcburi köçkünlərin hamısını geri qaytaracaq və Qarabağı dünyaya nümunə olacaq şəkildə yenidən quracaq. Qarabağda və Şərqi Zəngəzurda minaların miqrasiyası baş verir. Bu, çaylarda mina ilə çirklənmə deməkdir. Minalar digər ərazilərdən çaylar, daşqınlar vasitəsilə axaraq daha içərilərə nüfuz edir. Bu, həm ekologiyanı, həm də insanların normal həyatını təhlükəyə atmaq deməkdir. Bəşəri cinayətə qarşı Azərbaycan tək mübarizə aparır. Bütün işlər dövlət büdcəsi hesabına həyata keçirilir. Ayşəm Rüstəmova, Emil Həsənzadə, AzTV Xəbər.